هذا الوضوء. نعم هذا استماز بوزان شيلر. الخارج من السبيلين مطلقا سواء من القبل او من الدبر من ذكر من انثى. ön ve arkadan çıkan her bir şey. İster önden ister arkadan fark etmez. Her bir çıkan her bir şey destemazı bozur. نعم. زوال العقل بنوم او اغماء او سكر او جنون. Əmsin ağlı ağlın getmək istər, bu özündən getməklə olsun, istər dəlliklə olsun, istər də içki ilə olsun, fərq eləməz. Nəam. An-nu'as idha kan yash'ur bi nafsin wa lam yakhruj minhu rih fa wudu'u sahih wa la batil. Amma mürgüləməyə gəldikdə isə, əgər insanı mürgülədiyi zaman hiss edirsə, ətrafda olanları hiss edirsə, özündən də çıxacağını hiss edirsə, onunla dəstəmazı səhihdir. Yox, əgər hiss etmirsə, artıq dəstəmaz batildir. Nəam. Akl lahmal jazur lahmal ibl. Həmçinin dəvə əti yemək dəstəmaz bozan şeylərdəndir. Nəam, ərriddə nəsr afəs səlamə, lənə mubtələ kullə əməl. Həmçinin insanın mürtədd olması, dindən çıxması, çünki bu bütün əməlləri batır edir, elçidə dəstəmazdır. Əmmə məssəd zəkər, fəyüstəhəb ləhu əl-vudu, vəlləhu ələm. Həmçinin, amma insanın övrət yerinə bilavasitə əlini vurması yaxşıdır ki, dəstəmaz alsın, düzünü Allah bilir.